Euronews kanalı Azərbaycanın erməni işğalından azad edilmiş Ağdam rayonu ilə bağlı süjet hazırlayıb. Qafqazın Xirosiması adlı süjetdə qeyd edilir ki, Ağdam üzərində nəzarəti bərpa edən Azərbaycan əraziləri minalardan təmizlənməyə başlanılıb. Ağdamın minalardan təmizlənməsi və infrastrukturun bərpası üçün illər lazım olacağı ehtimal edilir deyə süjetdə vurğulanır. Euronews'a müsahibə verən Ağdam sakini isə işğaldan öncəki Ağdamla indiki Ağdamı müqayisə edərək bildirib ki, ermənilər şəhərdə daşı daş üstə qoymayıblar. Qeyd edək ki, Euronews kanalı Qafqazın Xirosiması adlı süjeti bir neçə dildə tərcümə edərək yayımlayıb. Сегодня впервые за 28 лет здесь слышен призыв к молитве.